Rasilə Əliyeva təkcə 15 yaşlı qıza deyil, bir çoxlarına psixoloji və fiziki zorakılıq tətbiq edib. O da məlum oldu ki, Lənkəran rayonunda erkən nigahın razılıq qiyməti 2500-4000 manat arasıdır. Deyilənə görə hadisələr Rasilə Arif qızının tabletindəcə həll olunurmuş. Hürriyet TV haber verir ki, bu sözleri Azərbaycan Uşaqlar Birliyinin rəhbəri Kemal Ağazadə bizim mediaya açıqlamasında deyib. Görün, insanın vəzifəsindən suyu istifadə halları nə həddə olub ki, Rasilə Əliyeva məsuliyyətə cəlb olunduğu üçün Lənkəran toy bayram edib, hətta qurban kəsilib. Qeyd edək ki, Baş Prokurorluğun təqdimatı ilə 9-cu sinif şagirdinə öz evində zorakılıq göstərən Rasilə Arif qızı artıq vəzifəsindən azad olunub. Olayla bağlı isə Cinayət Məcəlləsinin 309.1-ci maddəsi ilə cinayət işi açılıb. Əziz izləyicilər, ən son xəbərlərdən xəbərdar olmaq üçün və daha çox insana çatması üçün videomuzu bəyənib kanalımıza abunə olub bildiriş zəngirovuna tıklamağınızı xahiş edirik.